Bəli, hörmətli tamaşaçılarımız, söylədiyimiz kimi bugün bir xəstəlikdən söhbət açacağıq, bir xoşagəlməz xüsusiyyətdən söhbət açacağıq. O xəstəliyin adı başqalarının eybini qurcalamaq. Verilişimizin qonağı hörmətli alim Cənab Höccət Üslam Vəlimüslimin Hacağa Muhammed Baqir Sayvərdir. Xoş gəlirsən ustad, görülməyəsiniz inşallah. Hər zaman bu eyb axtarmaq mövzusu başqasının eybini axtarıb, qurcalayıb, üzə çıxarıb və sonraki mərhələdə onu ifşa eləmək, hətta ifşa eləmədən elə o eybini axtarmağın nə qədər mənfi bir xasiyyət olduğu əxlaq ustadlar tərəfindən qeyd olunurdu. Amma bugün bu məsələ daha artıq diqqət mərkəzinə çevrilməlidir. Çünki o zaman eybi axtarıb tapdıqdan sonra onu bir neçə insana yaya bilib, deyə bilirdilərsə, bugün o şəxsin eybini sosial şəbəkələrdə, internet səhifələrində rahat yayıb şəxsin özünü və ailəsini abrına apara bilərlər. O qədər pis əməldir. Ona görə mən sözü sizə verirəm və işin pisliyindən danışmağınızı rica edirəm. Bismillahirrahmanirrahim. Ya Səttar, ey eybi örtən Allah, insan xəlifətullahdır. Yəni, bu liyaqəti var bir dərəciyə çatsın ki, Allahın yeryüzündə sifətlərini özündə tətbiq eləsin. Uyğunlaşdırsın. Allah səttardır, eybləri örtəndir. İnsan da ilahi bir insan olsa səttar olar. Eybi ötmək Allah sifətidir. Eybi açmaq ziddir Allah yolu getməkdir. Hətta Peyğəmbər Əkrəm bir hədisdə buyurur ki, cəmaatın eyblərini axtarmayın. Dalınca getməyin ki, eyblərini biləsiniz. Çünki onda Allah da sizin eyblərinizin dalınca gələr. Əgər istəsəz öz eybiz çıxmasın eşiyə, cəmaatın eybini də axtarmayın, ta bilinsin. Nə gözəl hədisdir əslində, nə gözəl hədisdir. Bəzi insanlar milçək sifət olarlar. Milçək bilirsiniz, bir bağ təsəvvür edəsən, hər zadı gül olsa, əvəzinki gəlsin güllərin üstünə qonsun, gedər bir at cənə aşğal olsa, zibil olsa, onun üstünə qonar. İnsan ki, ey baxtarandır, istəyir başqasından bir eyb görsün, bu xasiyyətdədir. Bal ağrısıdır ki, məhsulu da qiymətli olar. O, əgər bir bağda 5-6 dana güldə olsa, tez gedər o güllərin üstünə. Bilirsiniz ki, biz insanlar eybimiz də var, üstün cəhətlərimiz də var. Amma bunun mənası da ki, biz başqaların yaxşı işlərini unudaq, başqaların gözəl sifətlərini unudaq, ancaq gedək onların eyb cəhətlərinə, nüksan cəhətlərinə və onları görək. Və mən xüsusən Cənab Ustad, bəzi eyblər də özü iki qismdir. Bəzi eyblər ola bilər, aşkarda olar, adam onu araşdırmaq, sadə araşdırmaqdan üzə çıxarar. Bəzi eyblər ola bilər, insanın daxili öz evində, öz dostlarının arasında, yəni çox bir eyb, gizli bir eyb olsa, onu gedib axtarıb, onu çölə çıxarıb yaymaq, o daha ciddi fəsadlara səbəb olur. Bəli, vəxti bir insanın sən eybin çıxadırsan, başqasına deyirsən, abrısını aparırsan, hörmətin sındırırsan, şəxsiyyətin təhqir edirsən. Bəs nəyə görə bir insan bu işi özünə icazə verir ki, başqasının eybini axtarsın? Bəzən insanın xəstəliyidir. Görürsən, psixoloji cəhətdən belə vərdiş eləyibdir. Hər şeyə baş uzatsın. Bu cərə insan özünü kontrol edir. Xasiyyət olub biləsinə. Bəzən bu xasiyyət özünə məğrurluqdan gələr. Heç kimi bəyənməz. Çünki heç kimi bəyənməz, İstər hamıda bir eybi tapsın. Hər kimin barəsində danışsın, bir eybi tapar. Hər kimin sözünə qulaq assa, bir eybi tapar. Ürəyi açıq adam dəyir. Həmişə ürəyində bir qut var. Bir kin cüdurət var. Pəs bir amil xəstəliqdir. İkinci amil bu umumi xəstəliqdir. İnsanda bir xasiyyət olubdur. İkinci amil kinədir bir şəxsidən. Düşmənçilik. Düşmənçilikdir. İnsan bəzən birindən düşməndir. İstəyir, hey, onun eybini çıxıb tapsın. Ta o düşmənçiliğini bundan rahatlaşdırsın. Bəzən həsadətdir. Görürsən, bir insan pəxildir.
başkasının üstün cəhətlərini görə bilmir, istəyir hey ondan bir eybi tapsın. Onu deməkdən başqalarına rahatlansın. Rahatlansın. Onun bu eybi var. Mütəəssifanə bəşər bir nə odur ki, əvəzin ki, özünü qalxısın üstə, başqasını istər yəndirsin aşağıya. Bu, həsadət budur. Eyb axtarır ki, özünü istəyir yuxarıya çıxatmaq əvəzinə başqasını sındırsın. Doğru. Bəzən eybin cəhəti bədgümanlıqdır. İnsan bəzən qara açıqı baxar hamıya. Hər kimin gözəl işində pis məna edir. Bu sözü mənə dedi, qərəzi var idi. Ha. Ha, bu çox olur, bəli bu. Bu özü də bir xəstəlikdir. Xəstəlikdir, bədgümanlıqla baxmaq. Niçbin deyil, heç kimə qarşı, heç bir sözə qarşı. Hər kim bir iş görür, bir söz deyir, bir rəftarı vardır, bir əmması vardır, bir eybi çıxatmağı vardır. Bu da bədgümanlıqdan irəli gələr. Həm bədgümanlıq, biraz da şəxsin öz problemi var. Çünki bəzi çox hallarda özü hamıya qarşı bu cür deyir, başqalarını da özünə qarşı elə görür ki, mənə söz atdılar, mənə nəsə bundan atmaca atırlar və s. Həs eybi tutmağın kindi, pəxilliqdi, xəstəlikdi, bədgümanlıqdi, bir də qururdu. Bu, əlbəttə, bir xasiyyət kimində olar insanda. Bəzən məğrurdu bir insan, əslən istəmir, özündən başqasını üstün bilsin, özündən başqasını əfzəl bilsin, fəzilətli bilsin. Elə şəhərdə, məhəlləsində, məntəqəsində, universitetində, məktəbində deyib, özü də hamıdan çox bilən. Məscidində özü də hamıdan çox bilən, özü də hamıdan çox imanlı, özü də hamıdan çox əxlaqlı, başqasının hamısının eybi vardır. İnşallah Allah qorusun, çox pis xasiyyətdir. Amma bu xasiyyət hər halda əgər oldu bir insanda ya bir iş yerində. Çünki o, bəzən bu fərdi olur, bəzən yox, bir iş yerində hamı bu cürdür eyb axtarır. Ya bir məntəqədə, ya bir kənd yerində, ya bir məsələn müəyyən bir məhəllədə. İndi biz o məhəlləni necə təsəvvür edə bilir? Orada hansı fəsadlar törənə bilər? Xun, əvvələn fəsad insanın özünə gələr, insan özünü yandırar. Dinin baxışında insan hər günah eləyir, əvvəl özünü yandırır. Günahın da mənası odur. Bəli. O adam ki, başqasının eybini axtarır, öz eybi açılar. Əmirul Mömininlərdən bir hədis var, buyurur, mən tətəbbə uratin nas, kəşəfəllah uratə. Hər kim başqasının eybini izləsə, axtarsa, Allah onun eybini açar. Bəs birinci fəsad ki, törənər, özünün eybi açılar. Doğru. Sonra insan ki, eybi axtarır, dalınca bu açar günahlardandır, qeybət eləyər, dalınca kin yanana töhmət vurar, tün eybi tapıbdır, bədgüman olar, başqa bir dalınca günahlar da o tərəfə nisbət gələr. Fəqət eybi axtarmaqda qutulmur. Hucurat surəsində 6 dənə Allah-u Teala dəstur verir. Biri la təcəssəsu, axtarmayın. Sonra davamında buyurur ki, suy zənn eləməyin, qeybət eləməyin. Bunlar üçün bir-birinə əlaqəli bir zadlardır. İnsan vaxtı bir zadın, bir kəsin eybini axtarsa, dalınca töhmət də deyər, qeybət də deyər, bədgüman dolar, sayır. Pəs, birinci fəsad insanın özünədir. İnsan bilməlidir ki, insan ki, eyb axtarır, özü yanacaq əvvəl. Özü yanacaq, öz günahında. Digər cəhətdən də yanacaq, tək qalacaq. Eyb axtaran tək qalar. Bir psixoloji alim bir yazıbdır ki, təəssüf bəzi insanlar təhdilər həmişə. Bir zaman təhdilər dost axtarırlar. Dostu tapandan sonra əvəzin ki, dostuna yaşasınlar, dostuna məşvərət eləsinlər, dostuna bir-birlərinə kömək eləsinlər, dostun eybini axtarır. Yine orada təkdir. Dostu ola-ola da təkdir. Sun eybini axtarır, tez o dostu itirəcəkdir. Da dostun fəqət xatirəti ilə yaşayacaqdır. O adam ki, eyb axtarar, dostsuz qalar. Hədislərdə vardır ki, o adam ki, bir şəxsiyyət axtarır ki, heç cəhətdə bunun eybini olmasın, o dostsuz qalar. O dostsuz qalar. Necə ki, insan bir alim axtara ki, heç eybi yoxdur. Məhcidinə bir alim axtara ki, heç eybi yoxdur. Əsələn, alimsiz qalar.
Yani bir kere bu mesele tek dosta ait değil. Güzel buyurdu. Alime de ait olur, ruhane de ait olur. Yani her kim için senin gözünde o çok mükeddes olup ya mükeddesleştirirsen ya mükeddes insan davranırsa bir konuda da ya eyib var ya senin bakışınla o bir eyib görsənir. Axtarsan qalasan nə? Dostsuz, qalasan həmkarsız, qalasan şəriksiz, alimsiz, qalasan yoldaşsız bəzən. Ailədə də insan vaxtı yoldaşını bilən axtarsa, hey, axtara-axtara yavaş-yavaş kin yaranar, məhəbbət aradan gedər. Doğru. Pəs birinci fəsad insanın özünü oldu, yanır özü. Özünün eybi üzə çıxar. İkinci oldu ki, insan tək qalar. Üçüncü fəsad gəlir içtumiya. Tədricən bu eyb axtarmaq. Cəmiyyət xəstəlidir. Cəmiyyət. Cəmiyyətin abrısı gedir. İnsanların abrısı gedir. Sən eyb axtarmaqla başqa insanların eşitdə abrılığa gedir. O yerlərə ki, sən haqqın yox idi, baş uzadasan, suallar içi soruşasan. Bəzən hədislərimizdə var, o suallar soruşmayınca tərəfi günaha sararsız. Mümkündür sən bir sual verirsən, sual vermək sənin haqqın deyil. Bugün, məsələn, hardan gəlirdin, nəyə gəlirdin? Şəxsi bir insanın həyatı. Məcbur olub yalan danışsın. Sən onu günaha salırsan. O düzdür gərək günah eləməyə. Amma sən də səbəb olursan. Pəs, üçüncü məsələ də budur ki, insan eyb axtarma olsa, başqalarının abrısı eşdə gedər və hörmət aradan gedər. Dördüncü səbəb, İnsan eyb axtarsa, kin-küdurət yaranar. Elə sən axtarana da yaranar, eyb axtarsan. Çünki tərəfi müqəddəs bilirdin, düz adam bilirdin. Onun özündə də sabah bilsət sən onun eybini axtarırdın. Bu cəmiyyətdə məhəbbət ki, cəmiyyətin bir ipidir insanları bir-birinə, bütün sahələrdə birləşdirir, eyb axtarmağla aradan gedər. Çox təşəkkür edirəm, Cənab Usta. Biz istəyirəm, mövzumuza görə Quran ayələri var. Onları eşidək, ürəklərimiz biraz da Quran ayələri ilə daha artıq şəffaflaşsın. Sonra yenə bu eyb qurcalamağa nə qədər çirkin bir əməl olduğu haqqında bir daha söhbətimizə davam edəcəyik. الشيطان الرجيم يا أيها الذين آمنوا لا يسخر قوم من قوم عسى أن يكونوا خيرا منهم ولا نساء من نساء ولا نساء خيرا منهن ولا تلمزوا أنفسكم ولا تنابزوا بالألقاب بئس الاسم الفسوق بعد الإيمان ومن لم يتب فأولئك هم الظالمون أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ويل لكل همزة لمزة أعوذ بالله من الشيطان الرجيم زين للذين كفروا الحياة الدنيا ويسخرون من الذين آمنوا والذين اتقوا فوقهم يوم القيامة والله يرزق من يشاء بغير حساب Ey iman gətirənlər bir qoyun digərini lağa qoymasın ola bilsin ki lağa qoyulanlar lağa qoyanlardan Allah yanında daha da yaxşıdır qadınlar da bir-birinə rişxənd etməsinlər
Bəlkə rişxənd olunanlar rişxənd edənlərdən daha da yaxşıdır. Bir-birinizə tənə etməyin, bir-birinizin eyblərini axtarmayın və bir-birinizi pis ləqəblərlə çağırmayın. İman gətirdikdən sonra fasiq adını qazanmaq necə də pisdir. Məhz tövbə etməyənlər zalimlardır. Hücurat surəsi 11-ci ayə. Tənə vuran və eyib axtaranın vay halına. Humezə surəsi 1-ci ayə. Dünya həyatı kafirlər üçün zinətlənmişdir. Onlar iman gətirənlərə istihza edirlər. Halbuki müttəqilər qiyamət günündə onlardan üstündürlər. Allah istədiyi kəsə saysız hesabsız ruzi verər. Bəqərə surəsi 212-ci ayə. Quran-ı Kərimdən gözəl ayələr eşitdik, əxlaqi ayələr eşitdik və eyib axtarmağın nə qədər pis olduğunu bu ayələrdə də bir daha xatırlandı bizim üçün. Cənab Ustad, bu ayələrin qısa şərhini sizdən istəyirəm. Bəli. Hucurat surəsinin ayəsi ki, buyururdu, La təlmizu ənfusəkum. Özünüzü eyib axtarmayın, eyib vurmayın. Düzdür, tərcümələrdə yazır, bir-birinizi eybi vurmayın. Eybini çıxartmayın. Amma Quranda dəqiq tərcüməsi budur ki, özünüzə eybi çıxartmayın. Niyə Allah mütalib elə buyurur? Neçə cəhəti var? Bir budur ki, insan bilməlidir ki, başqasının eybini çıxarsa, özünün eybini çıxardıbdır. Nə üçün? Bir, bu xatirə ki, innəməl müminunə ixvə. Möminlər hamısı bir-birindən qardaşdır. Elə sən onun eybini çıxartdın, elə özündür. O da özünsən. Yəni, İslamda bir növ bu möminlər, ya müsəlman cəmiyyəti bir toplum ailədir. Sanki ailəyən bir eybini çıxartdın. Ailəyən birinin eybini çıxartdın. Bir cəhəti budur. İkinci cəhəti budur ki, şayət ayə istəyir desin ki, başqasının eybini çıxartsın, elə öz eybini də çıxardarlar. Yəni, amma nəticə olaraq, vəxti sən başqasının eybini dalıncasan, hədislərin bəhsində vardır ki, hər kim başqasının eybini dalınca olsa, öz eybi də üzə çıxar. Ona görə, öz eybinizi də axtarmayın. İkinci mənası da budur. Bu, incə nüqtədir ki, Allahu Teala insanları, insanın özü məna elədiyi özüsüz. Ayrı deyilsiniz ki. Vəxti insan bildi, başqası ilə özüdür, başqası ilə bir ailədir, davranışı da riayət eləyər və diqqət eləyər. Bu bir ayə. Gözəl, gözəl. İkinci ayə ki, Vəylun li kulli huməzətin lüməzə. Ki, Huməzə surəsindədir, vay olsun, bütün eyb axtaranlara, tənə vuranlara, qeybət eləyənlərə. Davamındadır, insan bəzən mal cəhətindən, o qədər sərməst olar, o qədər məst olar, başqalarına eyb axtarmağı özündə bir dana qururundan bizzat bilər, başqasını təhqir eləyər. Ondan zövq alar. Ondan zövq alar. Bu da ikinci ayə. Üçüncü ayə Quranda Tövbə surəsinin 79-cu ayəsidir. Vurur bəzi adamlar nifaqdan gələr eyb axtarmaq, ikizlülükdən. Bilirsiniz ki, Peyğəmbər dövründə bir müharibiyə Peyğəmbər hazırlaşırdı. Hamı gətirirdi, bir köməklik eləyirdi müharib üçün. Münafiqlər bu xatirə ki, eyb axtarırdılar bütün düz işlərdən. O adam ki, çox kömək eləyirdi, deyirlər, o riyakardı. O adam ki, az kömək eləyirdi, deyirlər, bax onu, məsxərə edirlər onu. Onu lağa qoydular. Bunu da riyakarlığa nisbət verirdilər. Ayə nazil oldu ki, onlar iki biləyirlər, Allah onları məsxəl edir. Və ləhum əzabun əlim. Onlara dərdli əzab var. Hərə öz imkanı qədər iş görər. Bəzən cəmiyyətdə görsən belədir. Biri evinin şəraiti bir nə oldu ki, baləcəd otaqlar. Sən ona nə gərəkməz eybi çıxardasan. Birin səliqəsi bir nə odur ki, stollarını bir ayrı cür qurar. Sənin zoğuğunla qurmaz. O demək deyək ki, o eybilidir. Biz təəssüf özümüzü ölçü qərar veririk, hər nədə özümüz olduğu ölçü başqalarına eybi çıxardarıq.
Bu ayet deyir ki, o adam ki yaxşı iş görür, çox pul verir, o pulu çoxdur, nə riyakarlıqdır. O birisi də pul az verir, o da kasıbdır, eyb eləm imkanı var, dayanın özündədir. Sədəqiyə eyb eləm təvanı var. Pəs bəzi insanlar o qədər nifaqdan, ikiyüzlülükdən xəstəliyə düşüblər ki, başqalarının işin düz təhlil eləməzlər. Yax, bu tərəfə geçsin, birini o təhlil edirlər, o tərəfə geçsin, bir başqa cür təhlil edirlər. Cəmiyyətdə bu problem, ümumiyyətlə, çox da misal var ki, yəni, deyir, cəmiyyətdə çox baxma, neynəsin, onu öz istədiləşir, məsxər edirlər. Bir ana bir uşağına yıxılırdı bir üstə, damda. Bandan. Bandan yıxılırdı, dedi ki, çəkil o tərəfə, çəkil. O qədər dedi, çəkil o tərəfə, getdi o tərəfdən yıxıldı. Bandı o bir tərəfində. Bəzən insanlar özürdülər, ya bu tərəfdən adam yıxarlar, ya o tərəfdən. İnsanın işini gərək düz qiymət verəsən, insana gərək göz açıq baxasan, insana gərək müsbət baxasan, istikanın gərək həmişə boş tərəfin görməyəsən, istikanın dolu tərəfini də görəsən ki, bunun beləncə müsbət işləri də var idi. Doğru. İstəyirəm bu eyb axtarmağın, biz ciddi şəkildə bir xəstəlik olduğuna toxundu, bu bir xəstəlikdir, Allah bu xəstəlikdən hamımızı xilas eləsin, nicat versin, amma necə? Bunun təbii yolları var əralda. Ne eləyək, belə bir xəstəlikdən azad olaq, yəni başqasının eybini axtarmayaq, rahat olaq. Neçə cəhəti var? Biri, tuba limən şəğələhu eybuh ən uyubin nas. İnsan bilə ki, özünün eybi çox-çoxdur. Fürsət yoxdur da başqalarının eybinə baxmaq. Dünyada eyb eləm fürsət yoxdur ki, adam özünü islah eləmək əvəzinə, özünün eyblərini təmizləmək əvəzinə, məşğul ola başqalarının eybini axtarmağa. Pəs birinci müalicə budur ki, insan bilə, insanın özündə də çoxlu eyblər var. Hətta o eybləri ki, başqalarına sayırı, onun neçə qəti hamandan insanın özündə vardır. Bir hədis vardı Əmirul Mömininlən, buru ki, o eyblər ki, özündə var başqasına eybi tutsan, axtarsan, onlardan uzaqlaş. Çünki ən pis eyb axtarma bu cür eyblərdir ki, özündə o var, özün ilə ətacısan, özün ilə dilacısan, özün ilə bini olsan ki, başqalarını həmişə incidirsən. Amma ayrılarına bu nisbət verirsən. Düzdür, ayrılarında da mümkün var. Amma əvvəl özündə var axı. Doğru. Pəs birinci müalicə budur ki, insan qeydə baxa ki, özünün haman eybi özündə də var və fürsət də yoxdur ki, insan özünü islah eləyə. Əgər doğrudan istəyirsən, islah olunsun, əvvəl özü islah elə. İkinci müalicə cəhəti budur ki, insan gərək eyb axtarmağın zərərlərini dünyada və qiyamətdə diqqət eləyə. Ki, eyb axtarsa özünün eybi çıxacaq, eyb axtarsa cəhənnəmə düşəcək, yanacaq, hesab verəcəkdir, başqasının abırısı gedəcəkdir. İnsan bunları diqqət eləyə ki, eyb axtaranda nə qədər əsərlər var və bunu bilmək anan özünün müalicə eləyə bilər. Pəs birinci bilə ki, özünün eybi var və məşğul olsun özünün islahına ikincisi də cəhəldir. Can usta, çox təşəkkür edirəm. Hər zaman olduğu üçün bugün də çox gözəl təhlilləriniz oldu, gözəl məqamlara toxundunuz. İnşallah ümidvaram bu Quran-ı Kərimdən öyrəndiyimiz əxlaq dərsləri hər zaman həyatımızda çiçəklənsin. Minnətdarım sizə. Bəli, hörmətli tamaşaçılarımız, eyb qurcalamaq, başqalarının eybini araşdırmaq, onu üzə çıxarıb, onu ifşa etmək nə qədər çirkin bir əməl olduğunu öyrəndik. Və bildik ki, bir müsəlman toplumu olaraq əslində bir ailəyik. Başqasının eybini çıxartmaq, öz eybimizi çıxartmaq deməkdir. Bundan əlavə, Əziz Peyğəmbərimiz buyurur, başqasının eybini çıxartdıqda Allah da sənin eyblərini üzə çıxaraq, çalışaq öz günahlarımıza, öz eyblərimizə məşğul olaq, onları düzətmək, islah etmək yolunda addım ataq. Hər birinizi mehriban Allah'a tapşırıram. Sağ olun, salamat qalın.